Bizim müharibə haramla yaraşır. Müharibə istəyənin quyruğu suda gərək. Əgər yenə müharibə istəyirsə, pahalara hazır olun, part, güm. Haramza yaraşır axı müharibə. Bir də müharibə olsa, dilimizdə bir şair var, yaşa Azərbaycan, yaşa Azərbaycan. Makrona od qoydu, birbaşa Azərbaycan. Hələ dəmir yumruğu demirəm. Hə, Ruben Ayarek-Sakiya bunun bariz nümunəsidir. Mən də sizə bunu deyirəm də, yekə-yekə danışırdılar. Ayariklə Bako-Sakiyana şəxsən yığdım ki, çıxın oradan, cəhənnəm olun. Sinələri veriblər qabağa, gendroz belə. Axırı ne oldu, hamısını doldurdular Qəzəlli 3 maşının quldasına, apardılar Bakıya. Dedim, bu Azərbaycan ordusudur. Mən dedim, eləcə mən eşitdim. Onunla mən İrəvana çatmışdım. Canımı çöldən tapmışam. Deməli, yekə-yekə danışan Sarkisyan idi, Koçaryan idi. Obşum, şəhərliyənlər hamısı qaçıb gizlənmişdir. O haniyana yığdım, dedər sən öz arıma qaşıma düşüb, qorxudan düşmüşdü. Dedi, gələmərəm, dedim, cəhənnəmə gəl. Hələ biri var, Ruben. Urşetdən vırıb gəlib pay atdı ondan. Bu adamda başdan başqa hər şey var. Qorxusundan nə təri əsirsə, elə orada da bunu soxurlar, qoduqluğa götürüb gediblər. O gün yazıq, niyə məhkəməmə gəlmirsən? Gəlib ora, aparıb mənim də saçına sən yana. Hansı yaxşı əməl adı ora?